Selam! Bugün bizim Novruz süfremizden bütün çerezleri, bütün üstün olan her şey sizler için 150 aboneye özel bu videonu çekirim. Gittik! Birinci semenimiz bu ta bu arada. Süfrenin olmazsa olmazı semenimiz. Sonra geçtik. Birinci çerezlerden başlamak istiyorum. Çerezlerden burada püstemiz var. fındığımız, badamımız, gozumuz, bir də burda noxudumuz var. İndi gəldik sizlər üçün dələməyə. Birinci püstədən başlamaq istəyirəm. Baxın, püstəni mən görmüşdüm internetdə ki, bunu belə eləyirik, açılır. Amma vallahi heç nə də açılmır. Adi bildiyimiz kimi iki tərəfdən aralayırıq. İki tərəfdən aralayırıq. Üstünü mən qabuxarını soyub yeyirəm bu arada. Mavru süfləsinin ən gözəl çərəzim mənim üçün ona 10 püstüdür. Çox və çox sevirəm. Süper. Ona da 10 püstə. Sonra ikinci ən sevdiyim çərəzim badamdır. Badamdan 10-dan 10 həqiqətən ən sevdiyim badamdan püstüdür. Sonra Mmm. Burada qozdur. Heç qoz sevən birisi deyiləm, heç sevmirəm də. Qozu biz siz necə sevirəm, o ağçıdan ki gedib götürüb, qırıb yesən, o yaşlı olanda. Ocaq xoşum gəlir. Biraz elə-belə -elə sizlər üçün yeyəcəm. Mənim üçün qoz var, 10 üzərindən 6. Sonrasında On zəmin. Nə tös olar. Sonra burada um, noxud almışıq deməli. Noxud bu cürdə yığqabları deməli. O, noxud elə bildim ki, birinci çiydi, amma dadı bir ki yox, şey, amma normalda o, mənim üçün 5-ə verərəm. Elə-yoxsa xoşuma gəlməzd. Sonra sizə ən ə, stoldakı ən gəlb şeylərdən çəkmişəm. Yəni nadir hallarda olan şeylərdən də. Deməli baxım, burada belə bir şey var, virus oxşuyur. Bəzən yaxından göstərəm. Virus oxşuyur. Mən mən deyəsən təxmin səf eləmirəm isə daha doğrusu. İçində fındıq olmalıdır. Dəniyə görə kifayət edənirəm. burda içində nədir? İçindəki bilisiz nədir? Yedəndə adama popkornun necə demək, dadının ləzzətini əksəktir, amma normalda belə qəşəngdir. 7-yə verəsəm. 7-lə likedir məncə. Sonra ıı, konfetlərimiz var. Ha, burda almadı bu heç. Konfetlərimizi göstərim. Bu konfeti e, mən heç sevmirəm bu konfeti. Bilmirəm nə dəndir amma heç xoşum gəlmir. Amma mənim ən sevdiyim konfeti. Ən sevdiyim bu deyil normalda amma ən sevdiklərimdən biridir. Gəl açıq qabına baxaq. Çünki bəsini xoşum gəlir bu. Dayan-dayan da bu biris. 9.90. yiyeyim ki yere 90. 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 sonra bu konfetimiz var. Bunu da 90. bir deyge. <laughs> Aça mola. Bunu da götürürəm. Onda 7-yə verəm. Üzərinə yenə 7. Bu belə hazırladığım qabda bu var. Bu çox şax şukeydir. Onu da mən çox sevirəm. Sonra sizə sizə mavruz süfrəsindən başqa nələ göstərərəm? Deməli keçək. Burada deməli bizim Ramazanımızın ucu tutanların ən xurmalarında bol olan xurmanınız var. Hətta Novruzda da çox gözəl bir üst dolumuzun ləzzətli təyəmləridir. Ona görə xurmanı çox sevirəm. Xurmanın qabığını sonra, yəni bu üstündəkləri soyub da yemək mümkündür. Mən normalda həmişə bu cür edirəm. Birdən də ağzımıza heç gəlmir, elə o cür yeyirik. Bu səfər soydum. Müəllim üçün onsuz da xurma, onda 10-dur. Oruç tutanlar üçün də ağla bütün oruç tutanların oruçlarını qəbul etsin. Mükəmməldir. Xurmanız, xurmanı yemək həm də oruç tutanların onları tox saxlayır. Sonra burada mən sizə göstərəcəm. Deməli, i-də göstərəcəm. İ-dədir. Bir də xırnığımız Birinci ixdədən başlamaq istəyirəm bu arada. İxdədə belə bir şey var, təxminən səf eləmirəmsə ixdənin qalbığını soyurlar. Birdən də el adam var soyurlar, amma mən soyuram. Soyuram. O cür o cür yeməyi xoşlayıram. Bilirsiz ixdənin nəyini sevirəm? Çünki adamın ağzında turşmasına kimi olur. Ona görə çox sevirəm. də mm, 8-ə verəram. Onda 8. Çox qəşəngdir. Sonra keçək xırnamıza. Xırnamız m- mm, bu belə işəyir. Ədəb istəyirəm. Mm, Onun zənnin mm, 7 verəram. E, elə də çox xoşum gələn şeydir, amma belə normalda qəşəngdir. Xoşum gəldi. Sonra Sonra deməli burada o düşmüşdü əlimdən. Hə, deməli burada mama -ma kimi belə bir şeylər var. Bunların ən çox ə, dünən yemişdim. Yaxşı, çox xoşuma gəlib. Bir də siz üçün yeyəcəm. Bunu 9, 10da 9 çox qəşəngdir. Sonra burada belə ərik qurusu kimi də səf eləməliyəmiz. Bu əriyin uzunso formasında Bunu da yeyək. Hmm. Əridikdə bir fərqi yoxdur. Dadı amma yerində qəşəngdir. Onun yanında hmm, yeydim. Bir daha Novruz bayramınız mübarək. Allahımız bütün oruççuların oruçlarını qəbul etsin. Hər zaman səfrləriniz bol olsun. Sağ olun.